Azərbaycan Televiziyasının Ustad Dərsi proqramından sizləri salamlayıram. Tamaşaçılar, Güney Azərbaycan Televiziyasının Ustad Dərsi proqramından sizləri salamlayıram. Bülbülə bənziyir, yoxsa yazdımı, qəmzədir, işvədir, yoxsa nazdımı? Dost dostdan soruşur, keyfin sazdımı, qayır keçsən, qeysinə dəftər sazımı? Dost dostdan soruşur, keyfin sazdımı? Bugün çalışacaq ki, biz, hörmətli tamaşaçılar, şeirdə deyildiyi kimi sizin keyfinizi saz eləyək, əhvalınızı yüksəldək və Ustad Dərsi proqramında sizə daha bir çətin havadan bildiyimiz qədər məlumatlar verək. Bugünkü şagirdlərimi sizlərə təqdim etmək istəyirəm. Məndən sağ tərəfdə Xatirə Rövşən qızı və məndən sol tərəfdə İbrahim Cəfərov. Bunlar sizlərə, hörmətli tamaşaçılar, Misri havasının çətin gedişlərini təqdim edəcək və onu sizlərə bildirmək istəyirəm ki, mən ötən verişimizdə də, ötən dərsimizdə də qeyd etdim ki, sazın elə havacatları var ki, onların doğrudan da ifa edilməsi, onların çatdırılması çox çətindir. Burada həm fiziki enerji, həm biləyin, barmağın dəqiq işləməsi, sürətli işləməsi, həm də mahnının ruhuna girmək üçün insanın özünün daxili aləmi, daxili dünyası yüksək olmalıdır. Çünki Misri adından da göründüyü kimi döyüşənlik havasıdır, qəhrəmanlıq havasıdır, Koroğlu havalarındandır və Koroğlu havalarının iki havası var ki, bunlar haraydı, döyüşənlikdir. Bunların birincisi cəngidir, yəni Koroğlu ki, döyüşə girərdi, dəli nərə çəkərdi, cəngi üstündə dəllərini səsləyərdi. Misri isə döyüşkəndir, yəni artıq döyüşməyin zamanı çatmışdır. Döyüş səhnəsidir, döyüş meydanıdır. Buyurun, məharətinizi göstərin, buyurun, hünərinizi göstərin. Misri məhz belə havadır, Misri məhz qəhrəmanlıq havasıdır. Misri həm də sənətkarın sənət imkanını üzərə çıxardan dinləyicilərə, tamaşaçılara göstərən bir havacatdır. İndi mən istəyirəm ki, həmin havadan söhbət etdik və zamanı çatdıqca müəyyən məqamları sizlərə xatırladacaq, sizlərə göstərəcəyik və adından göründüyü kimi Misri döyüşkənlik başladı yiğitlər. Kim buyurmaq istəyir? Bəli. Etik qaydaları Ustad və Bərəkallah bu məqamda deyirlər. Xatirə sizlərə Misrini təqdim edəcək. Xatirə, mən istəyirəm ki, sən Misrini tam axıra qədər elə təqdim edəsən ki, bütün dünya görsün ki, Azərbaycanın necə döyüşkən qızları var və o ifada da özünü bir daha sübut eləməlidir. Buyur.
xatirə doğrudan da çox möhtəşəm bir ifa idi. Və mən özümdən asılı olmadan istədim ayağa qalxım. Amma fikirləşdim ki, ekranın o tayından səni izləyən yəqin ki, o qalxacaq ayağa. Çünki mən studiyadayam, studiyanın tələflərinə əməl etmək borcumuzdur. Misri havasında gördünüz, hörmətli tamaşaçılar, nələr yox idi və nələr var idi. Sanki Misri havası yer kürrəsini qolunun üstündə qaldırdı göylərə və təkrar qaytardı öz yerinə. Misri havasında mən onu gördüm. Misri havası doğrudan da Koroğlu havalarının içərisində çox möhtəşəmi olmaqla bərabər aşıq havalarının içərisində özünə məxsus solo imkanları olan havacatlardan biridir. Misri'də də 11 hecalı qoşma oxunur. Şah köklədir. Hörmətli tamaşaçılar, biz həmişə havacata başlamamışdan əvvəl, havanı təqdim etməmişdən əvvəl onun kökünü qeyd edirdik. Hansı kökdə ifa olunmasını qeyd edirdik. Misri elə bir havaydı ki, yəni mən düşündüm ki, onun kök məqamını yəqin ifadan sonra desəm daha dəqiq olar, daha aydın olar. Nəyə görə ki, Misrini iki kökdə ifa etmək olur, orta kök və şah kökdə. Lakin klassik forma şah kök olduğundan biz bunu şah kökdə sizlərə təqdim edirik. Və bir məqamı da xatırlatmaq istəyirəm ki, Misrinin zil məqamları çox qeyri-adi, çox haradasa, mən deyərdim, sənətkardan enerji tələb eləyən bir formada ifa olunur. Yəni, burada bilək həddən artıq çevik olmalıdır ki, orada bəzi məqamlar var ki, o məqamları doğrulda bilsin. Misrinin ifasında olan bu möhtəşəmliyi biz xatirənin ifasında gördük. Amma bir məsələni qeyd etmək istəyirəm ki, Koroğlu havalarının içərisində biz dedik, Misri və Koroğlu cəngi. Mən ümumiyyətlə Koroğlu havasından söhbət etdiyim üçün istəyərdim ki, digər bir Koroğlu havasının adını da çəkim ki, yəni Koroğlu havaları möhtəşəmliyinlə bərabər həm də say etibarı ilə bu çoxdur. Yanıq kərəmdə biz demişdik ki, 7 kərəm havası var. Bu tayda, yəni hal-hazır ki, yaşadığımız Azərbaycanda 7 Koroğlu havasını ifa edirlər. Lakin Təbrizli qardaşlarımızın, Təbrizdə yaşayan aşıqlarımızın ifasıyla biz bərabərləşdirəndə Koroğlu havasının sayı gəlib çıxır 15-ə. Deməli, buradan belə qənaətə gəlmək olar ki, Koroğlu havası konkretləşdirsək, say baxımından çoxdur. Və bu nədən irəli gəlir, bu qədər Koroğlu havalarının yaranması? Mən onu qeyd etmək istəyirəm ki, Türk dünyasında müxtəlif formalarda sazın ifa tərzləri var. Yəni, türklər bağlama saz deyir, özbəklərdə var, qırğızlarda var, türkmənlərdə var, tatarlarda var. Bu sazların hər birinin özünə məxsus xüsusiyyətləri var, ifa tərzi var. Ona görə də Koroğlu havalarının ifa tərzləri özünə məxsusluq həmin sazların ölçüsünə, prinsipinə, səslənməsinə uyğun olaraq artıb bu qədər geniş olmuşdur. Və nə üçün bizdə 7-si istifadə olunur? Sualı verirlərsə, mən belə deyərdim ki, bu sazın imkanına görə, bu Koroğlunun döyüşkənlik havası olduğuna görə və Koroğlu havasının ruhuna görə bu cür 7-si daha çox bizdə formalaşmışdır. Burada əsas bir məqama mən toxunmaq istəyirəm. Türklərin, yəni o taydakı qardaşlarımızın bağlama saz dediyi sazda bizim bəzi Koroğlu havalarımız var ki, onlar orada istifadə olunmur. Bu nə ilə bağlıdır? Bu onunla bağlıdır ki, həmin sazda yoğun simlər var. Yəni səslənmə, struktur baxımından biraz fərqli olduğundan bu havalar orada səslənərkən zəif səslənir. Ona görə də görürsünüz ki, bizim digər türk dilli dövlətlərimizdə
Koroğlu havalarının sayı aşağı yuxarı fərqdə olur. Lakin mən indi istəyirəm İbrahim'in barmaqlarında biz Misrini dinləyək və ondan sonra bir iki məqamlar var ki, mən onu özüm sizlərə təqdim eləyəcəm. Yəni klassik formada Misri havasının ifası və sonraki formada necə ki xatirə onu ifa etdi artımlarla, əlavələrlə. İbrahim buyur, xatirə Misrini bəzəklərlə, güllərlə ifa etdi. Amma Misri elə bir havadır ki, 10 nəfər eyni məqamda ifa etsə, 10 yeni bir hava alınacaq. Mən istəyirəm ki, burada sən özünə məxsus tərzdə Misrini ifa edəsən və unutma ki, Misri döyüşkənlik havasıdır. Həmin ruhu, həmin prinsipi tamaşaçılara göstər. Möhtəşəm bir ifa idi. Hörmətli tamaşaçılar, görürsünüz, bugünkü gəncliyimiz sazı necə gözəl ifa edirlər və Misrinin xarakterini necə gözəl verdi. Mən burada bir məqamı xatırlatmaq istəyirəm sizlərə. Biz kök strukturundan danışarkən dedik ki, baş kök, orta kök və şah kök. Deməli, arada bir pərdə var ki, lal pərdədir. Buna nə üçün lal pərdə deyirlər? Məqamı çatıb onun izahını vermək. Burada mənim sazımda sədəfli olduğu üçün ola bilər ki, o pərdələri görmək biraz çətin olsun. Amma qeyd etmək istəyirəm ki, əlavə olunmuş pərdələr var. Bu öz yerində, yəni bu 21-ci əsrin əlavə olunmuş pərdələridir. Klassik pərdəni mən, əsas 3 kökə qədər olan pərdəni xatırlatmaq istəyirəm. Baş pərdə, sonradan yarım pərdə əlavə olunub, yəni bu klassik formada olan sazımızda olmayıb, bu sonraların artımıdır. Baş pərdə, orta pərdə, lal pərdə, şah pərdə. Bu 4 pərdə əsas olub. Nəyə görə məhz orta pərdə ilə şah pərdə arasında olan pərdəyə lal pərdə demişlər ustalarımız. Bu pərdə doğrudan da laldır.
ne manada? Yani sesi elə bir ses ki, ondan yalnız biz köməkçi ses kimi hərdən bir istifadə edirik. Amma lal olmağına baxmayaraq onsuz ötüşmək mümkün deyil. Çox havacatlarda o lallıq hərdən bir vurulur. Amma əsasını, havanın özəyini tamamlayır. Misri havasında isə o pərdə bizə yardımcı olaraq, əvvəlki havalardan fərqli olaraq daha çox lazım olunur. Və çox lazım olunmasına baxmayaraq, yenə də o lal funksiyasında qalır. Çünki əsas həlledici burada səslənmə şah pərdənin üzərinə düşür. Və maraqlıdır ki, şah pərdə ilə lal pərdə. Bu ikisində bizim ifa olunan digər bir havamız da var ki, o da Koroğlu havasıdır. Koroğludur beyti deyirlər ona. Təbii ki, bu pərdə ilə, lal pərdə ilə şah pərdənin qoşmasından səslənən bu misri çox möhtəşəm bir gedişlərdə, barmaq gedişlərində baş barmağın özünün lal pərdənin üstündə hərəkət etməsi nəticəsində mükəmməl bir ifa, mükəmməl bir orkestr səslənməsini yaradır. Və burada ardıcıllıq məsələsi hər ikisində pozuldu. Bunu da deməliyik. Nədə pozuldu? Havanın ardıcıllığı. Mən onlara şans verdim ki, nə qədər əlavə küllər var, nə qədər əlavə xallar var, vurun. Vurdular, yüksək səviyyədə vurdular. Gözəl oldu. Amma bir məsələ var ki, mən bu fikri demişdim və təkrar ona qayıdıram ki, havanı ifa eləyəndə mütləqdir onun oxunuşunu yadınızdan çıxartmayın. Bu hava oxunur. Oxunma ardıcıllıqları gözlənilməlidir. Nə istəyirsən əlavə et, nə istəyirsən xal vur, nə istəyirsən döndərmələr et. Amma havanın oxunuş məqamlarını gözləmək şərti ilə, ana xətti gözləmək şərti ilə. Oxunuş məqamını gözləmədilər o ardıcıllığı. O da yəqin ki, biraz, mən deyərdim ki, cavanlıqdan biraz hələ öyrənirlər. Ondan irəli gəldi. Bəlkə də bu havanı son dərslərdə keçmişik. Ondan bağlı oldu. Biraz da təbii ki, məsuliyyətdən olur. Mən indi həmin ardıcıllığı göstərim, hörmətli tamaşaçılar. Və onların keçidini sizə göstərim. Buradan sonra bura keçib bu gedişi etmək yanlışlıqdır. Niyə? Ona görə ki, bu oxunuş bəndir axırında qaytarma kimi, aşılarına qaytarma deyir, o hissədə oxunur. Hələ ondan əvvəl gəlir aşağıda oxunanda axı misri beçə pərdədə əl tutulur. Burada tutulub oxunur. Deməli, bu gediş əvvəl olmalıdır, sonra oraya gəlinməlidir. İndi həmin hissəni mən göstərim. Tutulubdu bir eyvazı məldədi. Gəldik həmin məqama. Tutulubdu bir eyvazı məldədi. Kömək istər onun gözü yoldadı haray eller haram. Bu ardıcıllıqdır.
Hazırlıqlı, hörmətli tamaşaçılar, yəni hava oxunursa, təbii ki, aşıq havasının hər biri ifa olunursa, deməli onun oxunuşu var. Yəni, elə bir aşk havası yoxdur ki, o ifa olunsun, çalınsın, oxunuşu olmasın. Ona görə burada müəyyən ardıcılıqlar var ki, o mütləq gözlənilməlidir. Və bu hissəd ki, keçmişdik. Bu məqamlar tam şans verir sizlərə. Nə qədər istəyirsiniz, əlavələr eləyin. Çünki hələ o ifa yerləridir, orada oxunuş yoxdur. Burada kənara çıxmalar ola bilər. Məsələn... Yaxud oxunuş qutardı, keçdiniz aşağı hissəyə. Görsünüz bu məqamlar ki var, bura oxunuş məqamları deyil, ifa məqamlarıdır. O nöqtəyi nəzərdən burada nə qədər istəsəm, sənətkar ümumiyyətlə nə qədər istəsə, təbii ki, havaya xələl gəlməmək şərtindən əlavələr eləyə bilər. Çünki biz qeyd etdik ki, Misri havası döyüşkənlik havasıdır. Döyüşkənlikdə əgər səhvə yol verərsənsə, deməli, böyük itkilərə məruz qalarsan. Həm də havanın ruhunu nəzərə almaq lazımdır. Havanın özünün tempini nəzərə almaq lazımdır. Surətini nəzərə almaq lazımdır. Onun ritmini gözləmək lazımdır. Məhz havaları ustadlarımız yaradanda onun ritmini elə vermişlər ki, o ritmdə mütləq istifadə edərkən o ritmi gözləmək lazımdır. Elə havanın möhtəşəmliyi, gücü onun ritmində olur. Əgər biz Misrini həddən artıq örgün ifa etsək, misal üçün bu tonda... Onda buna biz nə üçün Misri deyirik? Nə üçün döyüşkənlik havası deyirik? Burada əslində döyüşkənlik olmadı, əzgin bir hava oldu. Məhz hər bir havada bu ruhu tutmaq lazımdır. Gözəlləmələr də ola bilər, digər havalarda, amma döyüşkən havada mütləqdir. Lirik havada gözləyə bilərsən o əzginliyi. Amma Misri'də mümkün deyil. Misrin öz tempi olmalıdır. Biləyin işləməsi də hörmətli tamaşaçılar, sanki qılınç vurmaq döyüş hərəkətlərini göstərir. Koroğlu havalarının içərisində digər havalarda var ki, orada artıq biraz necə deyərlər, döyüşdən çıxdıq, dincəlmək lazımdır. Bax, bu ruhlu havalar var. Koroğlu dübeyti var. Bozluğu Koroğlu var, döşəmə Koroğlu var, nəfəs almaz Koroğlu var, rübai Koroğlu var, Koroğlu müxəmməs var. Bunların içərisində Misri xüsusilə həm ifasına görə, həm oxunuşuna görə fərqlənir. Cəngi Koroğlu oxunuşuna görə möhtəşəm, ifasına görə biraz Misri ilə müqayisədə məhdud ifası var. Yəni, texniki baxımdan Misri ilə müqayisə eləmək olmaz. Bizim havacatların içərisində ümumiyyətlə, bu döyüşkən havalarını mən nəzərdə tuturam, qəhrəmanlıq havalarını nəzərdə tuturam. Onların şeir seçəndə də elə şeir seçilir ki, sanki ona qulaq asanda insan hirslənir, döyüşmək istəyir, qalib çıxmaq üçün nə bacarsa onu etmək istəyir. Bu nöqtəyi nəzərdən hər hansı bir havanı seçəndə əvvəl fikirləşmək lazımdır ki, bu havanın ruhu nədir? Çünki elə Koroğlu adı özü hər şey deyir. Koroğlu kim olub? Koroğlu xalq qəhrəmanı olub. Koroğlu xalq qəhrəmanı olubsa, haqsızlığa qarşı mübarizə aparan olubsa və o həmişə döyüşə gedərkən sazı çiynində saxlayıbsa, Çənlibel yurdunda
təbii ki, o sazla bərabər yatıb, sazla bərabər oyanıbsa, deməli, bütün bu ruhu havanı ifa edərkən biz nəzərə almalıyıq. Və Koroğlu adı çəkildi. Koroğlu dastanından maraqlı bir məqam mən sizlərə xatırlatmaq istəyirəm, hörmətli tamaşaçılar. Deməli, aşıq çunun ki, Koroğlunun təbii ki, aşığı aşıq çunun ki, Koroğluya müəyyən məsləhətlər verir, dəlləri çənli belə yığanda, ətrafına toplayanda, onu necə çağırmaq, necə seçmək, sadiq qaldığını, necə bilmək, onun sözün əsl mənasında türk olduğunu nəcür yoxlamaq üçün məhz belə bir gediş etmiş, Koroğluya belə bir nəsihət vermiş. Koroğlu, sən dəliləri çənli belə toplayanda mütləqdir ki, orada saç çalınsın və həmin dəlinin, yəni dəstəyə götürdüyün adamın nəbzini tut, nəbzini tut və saz çalınsın. Əgər onun nəbzi sazın musiqisi altında döyünərsə, deməli, ondan sənə dəli çıxacaq, ondan sənə sadiq insan, döyüşən insan çıxacaq. O sənlikdir, o bizlikdir. Yox, əgər saz ifasına onun heç bir reaksiyası olmasa, o sazın musiqisində heç bir bəzdə gəlməsə, deməli, o bizlik deyil. Elə adamları sən öz dəstəyə qəbul etmə. Görürsünüz, bizim dastanlarımızda da, bizim keçmişimizdə də, bugünümüzdə də ullarımız, böyüklərimiz, ustadlarımız saza necə önəm vermiş, hətta sazla insanın döyüşkənliyini, sadiqliyini yoxlamış, onun nəbzinin vurması ilə, onun qanının hərəkəti ilə, ruhunun təmizliyi ilə, saflığı ilə bizləri seçimdə səhv etməməyə səsləmiş. Bu həm də onun göstəricisidir ki, biz müqəddəs varlığımız olan sazın möhtəşəmliyini qorumalıyıq. Və dastanlarımızda dəfələrlə bu hal xatırlanır. Çünki bizim dastanlarımızda adətən, mən bunu qeyd etmək istəyirəm ki, qeyri-adi hadisələr olur. Bu, ondan irəli gəlir ki, birincisi, xalqın istəyidirsə, xalq bu cür görmək istəyirsə, xalq öz qəhrəmanını ağır əzablardan, istiraplardan keçirirsə, bu, onun göstəricisidir ki, yəni sən bu yolu keçməlisən ki, qəhrəman tituluna gəlib çıxasan. Qəhrəman tituluna gəlib çıxmaq üçün isə mütləqdir ki, sən Allahı da sevməlisən, ətrafında olan insanları da sevməlisən, sən öz humanistliyinlə bərabər öz qəhrəmanlığını, öz sevgini də qorumağı bacarmalısan. Məhz bu nöqtəyi nəzərdən Koroğlu dastanında biz maraqlı məqamlarından söhbət açarkən əsas bir şey də qeyd etmək istəyirik ki, Koroğlu biz görürük ki, Çənlibel dağlar ətəyində məskən salır. Bu nə deməkdir? Bu həm də təbiətin, insanın və Tanrının birgə qovşaqlığının timsalıdır. Bu məqamda saz varsa, bu məqamda saflıq varsa, bu məqamda söz varsa, deməli, döyüşkənliklə bərabər insan sevgisi, onun təbiətə bağlılığı, onun ilahi eşqə vurğunluğu burada tərənnüm olunur və ən əsas məqamlardan biri sənətdə bu hissləri, bu duyğunu, bu vətənpərvərliyi aşılamaq ön plana çəkilir və beləliklə də biz ustad dərsi proqramında Koroğlu havacatlarından ən önəmlisi nə mənada, yəni sənətkarı sənətkar kimi təbliğ edən, onun ifasını, onun fiziki, mənəvi dünyasını üzə çıxardan bir havanı, misri havasını sizlərə təqdim etdik və təbii ki, gücümüz çatan səviyyədə verilişin imkanı daxilində biz çalışdıq ki, misri havasıyla bağlı sizə müəyyən bilgilər verək. Özünüz də gördünüz ki, sazın necə möhtəşəm havaları var və bunların içərisində bir neçə hava var ki, o doğrudan da əl çatmaz, necə əsgər
icazkar bir səslənməyə, icazkar bir ruha malikdir. Vallahi bu havanı mən ifa edərkən, dinləyərkən tam səmiyyətinlə deyirəm ki, bunu insan əlinin, insan fikrinin, insan ruhunun yaratmasına biraz şübhəli qalıram. Çünki elə Tanrı sanki bunu özü göydən göndərmiş, özü yaratmış və doğrudan da bu havalarımız Tanrının əli ilə yarandığından saflığa, duruluğa, paşlığa, müdrikliyə, ustadnamələrin dilindən desək doğru yola bizi dəlalət edir, bizi həmin yolu getməyə, mərifət yolunu, ədəb ərkən yolunu tutmağa yaxşı mənədə vadar edir. Bununla da verilişimiz sona çatdı. Sağ olun, növbəti ustad dərsində görüşənə qədər.